Gənc qadına bağırsaqdan cinsi orqan düzəltdilər. Big Az Türkiyə mətbuatına istinadən xəbər verir ki, hadisə Konya'da baş verib. Belə ki, doğuşdan cinsi orqanı olmayan, tək böyrəyi isə bətnində olan qadının üzərində ciddi əməliyyat keçiriblər. Əvvəlcə 29 yaşlı qadının böyrəyi bətnindən uzaqlaşdırarak öz yerinə yerləşdirilib. Daha sonra isə ona öz yoğun bağırsağından cinsi orqan hazırlanıb. Qadının dediklərinə görə yeniyetməlik dövründən başlayaraq menstruasiya dövrü yaşamadığı üçün həkimə müraciət edib. O zaman cinsiyyət orqanının olmadığını öyrənib. Daha sonra həyat yoldaşı ilə tanış olub və evlənmək istədiyi üçün yenidən həkimlərə müraciət edib.